İmam Hüseyn ailəsi, İmam Hüseynin ümumiyyətlə ailəsinin özü ilə aparmasının səbəbi nə idi? Nə üçün yəni belə bir hadisədə ailəsini də özü ilə aparıb Kərbəlaya? Bəli, burada bəzi şeylər var, gərək biraz kobud deyək, başqa yolu yoxdur. Çünki Yezid elə bir adam idi ki, heç nəyə hörməti yox idi. Adam nə din bilir, nə Allah, nə Peyğəmbər, nə bilim arvad, nə uşaq, nə böyük, nə kiçik, nə heç bir şeyə hörməti yox idi adamın. Və atası buna deyib ki, ölməmişdən qabaq İmam Hüseyn sənə beyyət eləməsə, onu məcbur eləmə. Bu isə o beyninə salıb ki, yox, mən bu adamdan beyyət almalıyam, nə yolla olur olsun. Və belə olduğu halda İmam Hüseyn ağa öz arvad uşağını şəhərdə, Mədinədə qoymaq fikrində deyildi. Yəni bu onun üçün onun zərərinə olardı. Və düşünürdü ki, Yezid hakimiyyəti onun arvad uşağından istifadə eləyər. Onu əsir götürər, arvad uşağını əsir götürər Mədinədə, deyər ki, gəl indi beyyət elə. Məcbur olar, o da beyyət eləməyə məcbur olar. Yəni belə bir şey idi. Yəni güvənmirdi. O məsələ var, deyir Allah insana düşmənin də mərdini versin. Yezid mərd düşmən deyildi. Yəni düşmən idi, amma mərd də deyildi. Yəni bu var idi. Güvənmirdi. Fikirləşirdi ki, yəni bu beldən aşağı oynayar, beldən aşağı vurar adamı. Nə bilim, ailə ilə, uşaqla, arvadla, bacı ilə, ana ilə səni şantaj eləyər, təhdid eləyər, hər şey eləyər. Buna görə güvənmirdi. Ailəsini də özünə bağlı olan xanımları zadı, bacılarını, kim var idisə, Əhl-i Beyt nümayəndələrindən uşaqları zadı, hamısını götürdü. Özü ilə apardı. Kimsə desə ki, yox, Yezid haqqında belə deyirsən, düz demirsən falan filan. Hirrə faciəsi buna, yəni bayaq dedim. Yəni aşkar sübutdur. Həmçinin nə arvad uşağa, qadına, qıza hörmət var idi adamın, nə dinə hörmət var idi. Gəldi Kəbə evini zadı dağıtdı, Məkkəni viran qoydular. Yəni bu cür idi. Düşünürdü ki, İmam Hüseyn də yəni şantaj eləyər, neysə eləyər, təhdid eləyər ailəmlə. Və beyyət istəyər məndən, məcbur qalaram, beyyət eləyərəm ailəmə görə. Ona görə ailəsini özü ilə götürdü. Yəni dediyim kimi Mədinədə qoya bilməzdi ailəsini. Çünki hətta Mədinədə vali olan, düzdür dediyim kimi, Vəlid ibn Ütbə biraz babat adam idi. Amma ondan sonra Əmr ibn Səid kimi bir adam gəldi ki, Mədinəyə vali təyin olundu, İmam Hüseyn çıxandan sonra Mədinədən. Onun yəni vali olduğu şəhərə ailə qoyulmaz ki. Yəni necə deyim, Kərbəla hadisəsi baş verəndə eşidəndə ki, Hüseyn ibn Əli qətlə yetirilib Kərbəlada, az qalmışdı da sırtma çalıb oynasın, bayram eləyirdi. Gəlib cəmaət əzadarlıq eləyirdi, İmam Hüseyni eşitmişdi, cəmaət əza saxlayırdı. Gəlib cəmaata deyirdi ki, siz gərək Osman ibn Əffan üçün əza saxlayasınız, qohum idilər onlar, ona görə Ümeyyə oğullarındandır. Deyir, siz gərək Osman ibn Əffan üçün əza saxlayasınız, Hüseyn ibn Əli üçün yox. Yaxud da ondan sonra Haşimlərdən, həmin Kərbəla hadisəsindən sonra Haşimlərin məhləsindən neçə evi xarabalığa çevirdi, dağıtdı onların evlərini. Yəni belə bir adamın olduğu yerdə, belə bir şəhərdə ailə uşaq qoymaq olmaz, başqa dönərəm. Ona görə İmam Hüseyn də yaxşı bilirdi bunu ki, bunlarla yox götürdü. Bundan əlavə bu bir mesaj idi, cəmiyyətə siyasi bir mesaj idi ki, yəni sizin ailəviz amanda deyil. Mən belə ailəmi orada şəhərdə qoymadım, götürdüm. Yəni siz adi cəmaatın amanda deyil ailələriniz, qadınlarınız, qızlarınız və həqiqətən də Hirrə faciəsi buna sübut oldu ki, doğrudan da amanda deyillər. Yəni bunu göstərdi. Bundan əlavə bunu qeyd edeyim ki, qiyamların bir baş vermə səbəbləri zad olur. Bir də onun bu cür qiyamların bir ideoloji təbliğatı, ideoloji tərəfi olur. İdeoloji tərəfdən baxanda bunu biz xanım Zeynəb və onun kimi Kərbəlada olan xanımlar ki görürük. Onlar Yezidin və Bəni Üməyyənin cinayətlərini, Kufədə olan hadisələr, Şamda olan hamısını onların hesabına belə deyək, əlimizə gəlib çatır. Biz onların hesabına həmin o ideologiya yaşayıb, tanıdılıb, yəni davam olunub. Yoxsa onlar olmasaydılar Kərbəlada, o qadınlar zadlar, nə olardı? İmam Hüseyni bəlkə də adi bir üsyankar kimi tanıdardılar tarixdə və örtbasdır eləyib həll olardı məsələ ki, bitdi. Yəni amma 1400 ildə hələ də biz bu gün də həmin o məsələni müzakirə edirik. Bu da həmin o qiyamın təbliğatı, ideologiyası nəticəsindədir.